düşmanı. İran Hasan'ın dostu olup bize. O nedir neye göre kardeş, ben indi siyasetçi diyorum, duram siyasetten danışam. Düşman olmasaydı daha evlə müharibə, qırğın müsibət yaradmazdı ki, erməniperest adamlar da bunlar. İran Farslar Azərbaycanın düşmənidir. Ona görə ki, bizim xalqımıza orada, elə ki, belə deyək də, lori dillə, gün verib işıq vermirlər. Amma ermənilərin lüboy problemlərini həll edirlər. Ermənilərin nə çətinliklər olsa, məktəblər, dərslər, planlar hamısı onlar üçün öz dillərində, İranda şərait var. Amma bizim 40 milyon azərbaycanlılarımız üçün Azərbaycan dilində məktəb yoxdur. Bu da o deməkdir ki, bizim milləti orada sıxışdırırlar. İranı Azərbaycana dost ölkə hesab etmək olarmı? Məncə dost hesab etmək olmaz, çünki İran hökuməti Ermənistan deməli ölkəsi ilə, bizim düşman ölkəmizlə, yəni bizlə düşman olan ölkə ilə İran ölkəsində səfirlik yaratdı. Və ondan sonra onlara qardaş dedi, dost dedilər və bizlə düşman olan bir ölkəyə biz qardaş nə də dost deyə bilmərik. Dost yox, düşmənin düşməni hesab eləmək olar. Ancaq orada yaşayan bizim azərbaycanlıları, ha, onlar bəli bizim dostumuzdur, millətimizdir. Ancaq Fars bizim düşmənimizdir. Ermənilər onunla yaxşımızdır. Ona görə o Farsdır, ömür boyu bizim Azərbaycan xalqının qanına işləyir, torpaqlarını zəbt edən bir millət olub o Fars. Mən Farsan deyirəm. Ancaq bizim orada 35 milyonluq Azərbaycan xalqı, o bizim canımız yarımızdır. Bəli. Olmaz. Ona görə ki, görürük, bütün şeylərini eşidirik, görürük. Biz siyasət adamı deyilik, amma mətbuatdan eşidirik, görürük ki, İranı erməniləri silahlandırırlar, nə biləm, cürbəcür hərəkətlər edirlər Azərbaycana qarşı. Ona görə yox, dost ömür bir ola bilməz olar biz. Düşmən, hə. Səbəb nədir? Səbəb odur ki, özü Ermənistana deyir ki, qardaşıq biz. Ondandır, Ermənistan da bizim düşmənimiz olduğuna görə. Əvvəllər belə götürəndə qabaqlar gedib gəlirdi də İrana, belə normal idi. İndi ki bizim düşmanlarımıza onlar yardım edirlər, kömək edirlərcə mən o dost bilmirəm özümə. Bizim qardaşımızdır, Azəri millətimizdir. İndi ki ermənilərə bunlar kömək edirlərcə, yardımlıq edirlərcə bunlar yücə bizimlə düşman kimi. Mən onu deyə bilmərəm. Onu deyə bilmərəm. Ona görə ki mən çox gedib gəlmişəm İran-Azərbaycanın, İrandan Naxçıvana gedmişəm. Orada mən pis adam görməmişəm. Niyə görə? Orada hamısı Azərbaycanlılardır. Hamısı Azərbaycanlılardır. Araz qırağı gedmişəm. Biləsivardan minmişəm, Culfada düşmüşəm. 366 kilometr yoldur. 10 manata məni aparırdı. Oğlum orada qulluq eləyirdi. Hərbiçi idi. Orada işləyirdi. Ola bilmərəm, o hökumət özü bilir. Biz kimik ki? Səsini deyə bilmir. Bu bilir də, bu hökumət hamısı özü bilir, özü götür, qoy eləyir. Biz kimik ki? Biz balaca adamlar. İran son zamanlar elədiyi haqsızlıqlar var da, belə deyək. Bizim dövlətə qarşı. Müsəlman dövlətdir, amma elədikləri yaxşı yanaşmamı məsələyə. Ermənistanla bəli yaxınlaşma. Müsəlman da, müsəlman dəstəkləməli bilər. Düşmən olacaq, hə? Niyə görə elə düşünürsün? Hə? Onlar farsı, biz Azərbaycanlı. Ona görə, onun düşmən olmalıdır, nə farsı? Ömür boyu düşmən olubdur, nə elə farsı?